bir de yağış çatmırdı. O da başladı indi. Bu gecenin üstünü əsir. Küləklər əsir. Pəncərəm ağacların kölgəsinə sığınıb. Gözlərim pəncərədə. Əlim yenə yanağıma tələsir. Ürəyimə yatmasam. Daha uyanan deyilsin. Sən indi hardasan görən. Evdə dayanan deyilsin. Əllərimin uzağı. Gecənin o vaxtında səni kim yanacaq axı? Bir küçə işığından. Bir də məndən savayı. Qayıt. Pəncərəmdən payızı qov. Məni yazımda saxla. Məni qadın qürurumda, məni nazımda saxla.